Hörmətli kanal izleyicilerimiz, kanalımıza hoş geldiniz. Kanalımızı izlemeyi ve bize abone olmayı unutmayın. Sabunçu rayonu Zəbrət qəsəbəsində yola yaxın, 75 nömrəli məktəbə yaxın. 200 otaqlı sahəsində 3 otaqlı həyət evi satışa çıxıb. Gördüyünüz kimi təmir edir. Hal-hazırda evde yaşayış var. Boşadaşla tikilmiştir. Suyu qaz ışığı daim edir. Keyfiyyətli tikilmiştir. Gördüyünüz kimi ev təmirlidir. 3 otaqdan ibarətdir. Evin qiyməti 70 min azendir. Real acı indirim olunacaqdır. Səhətləri qaydasındadır. Yola məktəbə çox yaxındır. Bağça, məktəb, 75 nömrəli məktəb yerləşir yaxınlığında. Gördüyünüz kimi evin böyründə belə bir yer ayrılıb kombilər üçün. Həyətinə maşın girir. Ətrafı tam sizə göstərim. Hazırda evə daxil oluruq. Bir yataq otağı yerləşir. İslik sistemi bu evdə kombidir. İsteyen müştəriyə bəzi əşyalar qoyulacaq. Geçirik ikinci yataq otağına. Bu evin ikinci yataq otağıdır. Ev, yəni bütün hər bir otağı mebellərlə yığılıb. İki yataq dəsti var. Bu yataq dəsti qalır. Qoşadaşla tikilmişdir hər tərəfi. Rüşütkaları vurulub. Gir yaşadı bu ev. Keçir evin mətbəxinə. Evin mətbəxi. Zövünə yığılmışdır. Mətbəx mebeli qalır. Belə gözəl ev almaq istəyirsiniz də bizə müraciət edin. Evin sənzəli evin içərisində yerləşir. Hal-hazırda işlək vəziyyətdədir. Aksesuarları quraşdırılıb. Koridor sistemlidir. Keçirik evin zalına. Evin zalı da gördüyünüz kimi. Hər evdə evin lüsturları var. Otaqlarda kondisionerlər var, işlək vəziyyətdədir. İsteyen müştəri nəsə istəsə bu evdən qala bilər. Əşyalarla birlikdə 70 min əzənədir. Təcili satılır. Kanalımdan gələn müştəriyə indirim olunacaqdır. Kanalımızı izlediğiniz için size teşekkürümü bildiririm. Kanalımıza abone olmayı ve bizi izlemeyi unutmayın.